Elə bir şəhərdən söz açmışam mən, həyata bu yerdən iz açmışam mən. Doğulub Gəncədə göz açmışam mən. O mənə vətəndir, həm də bir ana. Doğulub Gəncədə göz açmışam mən. O mənə vətəndir, həm də bir ana. Ana da əzizdir hər bir insana. Həm qədimdir, həm də gözəl Gəncədir. Mehribandır, qonaq sevən bölgədir. Bizim ant yerimiz İmamzadədir. Sevgimiz böyüktür bizim Qur'ana. Bizim ant yerimiz İmamzadədir. Sevgimiz böyüktür bizim Qur'ana. Bu da ki.